Zerdüş Müellim 11 April nöbeten Cemal Bey'in seçkilerinden sonra Azerbaycan'ın istimali siyasi vezeti nasıl değerlendirirsiniz? Aslında Azerbaycan'da seçkiden evvel cereyan edilen hadiseler seçkiden sonra da eyniyle olduğu gibi devam ediyor. Hiçbir değişikliği yoktu. Harika megamda emin adam, en eldeki mühim vezirlerde emin adam var. Ve İçtimai, siyasi, iktisadi hadiselerin mecrası asla değişmiyor. Hiç değişmiyor. Hazırda devam eden Ermenistan'ın proseslerden, Zavul Afgaz'a, xüsusən Ermenistan, Azerbaycan, Dağlıq Adamın Akşasına hansısa təsir olabilir mi? Hiçbir təsir olmayacak. Bütün bu hadiseler Rusya'nın cızdığı ümumi mecrada, çektiği ümumi mecrada gidiyor. Ve ne Azerbaycan ne Ermenistan rehberliği Qarabağ mövzusu ile bağlı Rusya'nın iradesinden kenara çıkmak güdüsünde değildir. Bu cümlelerde Aşba Azerbaycan'ın adı geçen korrupsiya hesabatı yaydı ve Azerbaycan nümayende yetenek rehberi Səməd Sədov edici bize Avrupa Şurası lazım değil. Proseslerin bu şekilde inkişafı Azerbaycan'a ne vəd edir? Hiç ne vəd edemiyor. Çünkü Avrupa Şurası sadece bir mənəvi qurumdur. Yəni, özünü demokratik sayan dövlətlər bu şurada təmsil olunurlar. Vaxt ilə Azərbaycan hakimiyyətinin özünü demokratik bir sərgiləməsi ehtiyacı var idi və geri Avropa Şurasına çıxsa da heç olmayacaq. Çünki Azərbaycan dövlətinin, hakimiyyətinin mahiyyəti bəllidir. Bu, neft satan tacirlərdir. Neft və qaz satan tacirlərdir. Öz xalqlarına həm də vəzifə satırlar, torpaq satırlar. Yani Azerbaycan'ın demokratik devlet olmasına hakimiyet hiçbir ihtiyaç duymur. Ona göre de hem de o Avrupa Şurası'nın bu kararıyla Azerbaycan ne azalır, ne kişilir, ne eksilir. Yani hiç kimse Azerbaycan'a bir öyle bir ehemmiyet vermiyor ki bu Avrupa Şurası'nın bizimle bağlı kararına dövüş girilsin. Azerbaycan bu təşkilatdan çıkabilir mi? Bir ihtimal var mı? Ve çıkarsa ne olabilir? Çıkma olabilir ama ne için de çıksın, kalır da. Qalıb nə qazanır, çıxıb nə qazanır, heç bir əhəmiyyəti yoxdur. Yəni, Azərbaycan hakimiyyətinin demokratik dəyərlərlə heç bir ortaq maraqı yoxdur. Belə halda Azərbaycan hansı bir təzyiqləri və yaxud... Təzyiq yox, Avrupa Şurasının heç bir təzyiq imkanı yoxdur. Digər qərbdən ştatlarının? Pardon? Digər qərbdən ştatlarının olabilir, Avropa İttifaqının və yaxud... Yox, onların hər bir dövlətinin Azərbaycanla iki tərəfli münasibətlərdə müəyyən maraqı var. Avrupa Şurası'nın bir təşkilat kimi özünün bir xətti var. Ve o Avrupa Şurası'nın ümumi xəttinə uyğun olarak hansı bir dövlət iki tərəfli münasibətlərə heç bir xələl gətirməz. Şükürlər Zərdüş, mən çox sağ olun.